Bir qrup Çernobil əhli torpaqlarının əlindən alındığını bildirərək aksiya keçiriblər. Belə ki, onlar bildirirlər ki, Sumqayıt şəhərində onlara məxsus olan torpaq sahələri bir iş adamı tərəfindən əllərindən alınır. Bunu icra edən isə Sumqayıt şəhər icra hakimiyyətidir. Şikayətçilər bildirirlər ki, işləri İqtisad Məhkəməsində olmasına baxmayaraq məhkəməyə təzyiq olacağı ehtimalı var. Əziz, Sumqayıt şəhərinin ərazisidir. 1997-ci ildə Ulu Öndərimiz Heydər Əliyev tərəfindən bu torpaq bizə verilibdir. Hal-hazırda bizim məqsədimiz odur ki, bu torpağı bizim əlimizdən alıblar. Faiq Adilik şəxs iş adamı. İndi əlində güya qərarı var, mən düzü görməmişəm, iş də məhkəmədədir. Xahiş edir ki, dövlətimizdən bizə kömək eləsin. Bu torpağı bu yazıq əlillərə qaytarılıb verilsin. Biz yazıq insanları, xəstə insanları, bunu qaytarıb versinlər bizim özümüzə. Biz özümüz əkək, biçək, burada nə tər lazımdır, özümüz birlikdəcə istifadə edəcəyik. Şəhər icra hakimiyyətində xahişimiz var ki, xahiş edirik Zakir müəllimə ki, bu torpağı qaytarıb versinlər Sumqayıt Çernobil əllərinə. Hal-hazırda məhkəmə, İqtisadiyyat Məhkəməsindədir, ora təsir olunsun, necə yolla axır bu torpaqlar alınıb verilsin bu əllərə. Bizim xahişimiz budur. Hal-hazırda o müəyyən o dırnaqarası qəhrəmanlar var da, o torpağı yönəldiblər, bura, onlara veriblər. İndi bizim də müraciətlərimiz olub, dəfələrlə bu da çəkiliş aparmışıq, müraciətlərimiz olubdur, bunun xeyri yoxdur. Tələbimiz odur ki, torpağı qaytarıb versinlər. Məndən qabaq danışan yoldaşlarla Çernobilçilərdə dedilər, qeyd edədilər. Bizim davamız bu torpağın davasıdır. Bu torpağı bizə vermişsinizsə, imkan verin istifadə edin. Verməmişsinizsə, təzə sərəncam çıxardın ki, o sərəncamda da yazın ki, 97-ci ildə Çernobilçilərdə ayrılmış torpağın qərarını ləğv edirik. Ondan sonra biz işimizi bilə sərbəst gözümüzlə kəsək bu torpaqdan. Bu torpağa görə biz demiyorlar ki, bir ildən artıqdır, hər gün gəlirik, bura yığışırıq, bu torpağa baxıb qayıdıb gedirik. Hərəmizin də 5-10 manat pulu var, üst-üstə qoyduq, verdik, buna da əkdik ki, keçən il buna nəsə əkək, becərək, onu da imkan vermədilər, torpaqda qaldı elə bir də əkili var. Gördün də görürsən ki, burada torpaq hamısı əkili, istifadəsiz qalıb ortalıqda. O adamla görüşmüşük. Onlar bura zabor vuranda belə görüşmüşük ki, zabor vuranda gəlmişik onlarla biraz davadalar, söz söhbət ki, dayandırın, bu bizim torpağımızdır, bunu siz niyə hasara alırsınız? Orada deyir, mən pulumu verib almışam. Konfet kağıdı. Mən konfet kağıdı verməmişəm. Deyir, ya qardaş, sən bu sənəti olan yerə nə tər verə bilərsən pulu? Onunla da əlaqədar iş düşüb məhkəməyə. Məhkəmədə 2-3 məhkəmə keçəndən sonra ayılıblar ki, bunları deyilmiş, deyirlər, bu İqtisad Məhkəməsinə getməlidir. İndi aylarla da ki, gözləyirik, nə bu məhkəmə bir qərar vermir, nə də İqtisad Məhkəməsinə getmir bu iş. İqtisad Məhkəməsinə maraqlanmışıq, bu iş ora verilməyib də. Belə-belə qalıb ortalıqda. Sonda xatırladaq ki, Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.